Bildiğimiz kimi, biz koronavirus pandemiyası zamanı yaşayırıq. İmmun sisteminden asılı olarak kimsə bu xəstəliyi yüngül və ya ağır formada keçirmiş olur, amma buna baxmayaraq, hər kəs tənəffüs sistemi tərəfdən və ya ürək damar sistemi tərəfdən fəsadlarla üzləşmiş olur. Bu fəsadlar həyat keyfiyyətini azaltmış olur, təkrar infeksiya zamanı ağır fəsadlara gətirib çıxara bilər və yaxud ölümlə nəticələnə bilər. Keçirmiş koronavirus infeksiyasından sonra bir çox xəstələrdə tənəffüslə ciddi problemlər müşahidə olunur, ağciyərlərdə ciddi iltihabi və fibroz dəyişikliklər qeyd olunur. Ağciyər və ürək rehabilitasiyası bir çox proqramları və aparatla bərpa metodlarını özündə birləşdirən, ağciyərlərin tənəffüs yollarının tam bərpasına gətirib çıxaran bir metoddur. Ürək və ağciyər rehabilitasiya mərkəzi koronavirusdan sonra tənəffüs, ağciyər və ürək damar sistemində yaranmış fəsadları aradan qaldırmaq və müalicə etmək iqtidarında olan yeganə bir mərkəzdir. Üstünlükləri qısa bir zamanda ağrısız, dərmansız, xüsusi metodlardan istifadə edərək ağciyər, ürək damar sisteminin və orqanizmin tam bərpasıdır.